например. Зарежу твою голову. Спускайся вниз, говорю. Polkovnik Tehran Mersimov onu ve əsgərlərini tələyə salmaq istəyən erməni əsgərini mühasirəyə alır. Erməni əsgəri təslim olmaqdan imtina edir və Polkovnik Mersimov onu da məhv edir. Так, belə. Adnan Yılmaz. Aaa! Спускайся вниз, пидор! Ona göre sana dedim ki sen dur yukarıda, o kent evlere tarafta bak. O bizimki de değmin ona.